Dəyərli izləyicilərimiz, bu gün sizlərə əmlak satış bazarında ən geniş 2 otaqlı kupçalı həyət evini sizlərə təqdim edirəm. Ən geniş hansı mənada? Yəni bu qiymətə, bu keyfiyyətdə, bu genişlikdə ev yoxdur. Demək olar ki, ev sahibi evi, yəni mayasına satır. Hansı qiymətə tikibsə, o qiymətə də satır. Təcili pul lazımdır. Bu ev başqa qiymətlə satışa çıxarılmışdır. Yəni, masazırda bu qiymətə axtarsanız, ev yoxdur. 42 min manata. Qaplarına baxın, dəyərli izləyicilərimiz. Yəni, 100 mindən yuxarı evlərə qoyulan qaplardandır. Otaq bölgüsü xol vasitəsilədir. Xolu genişdir. Rahat şkaf yığdıra bilərsiniz. Adicə evin yataq otağı digər 3 otaqlı evlərin qonaq otağından genişdir. Qoşa kubikdir hər tərəfdən. Kombi xətti çəkilib. Qazı, suyu, işığı, kanalizasiyası var. Evə gələn kişi xətti. Bütün görülən işlər başlanğıcından sonuna kimi hamısı keyfiyyətli materiallardan istifadə olunub. Yerdən kürsünüdür. Bu hissədə evimizin belə bir qonaq otağı yerləşir. Tavanda spotda quraşdırılıb, çölə baxan pəncərəsi döşəmə laminatdır. Bu genişlikdə, bu qiymətdə, bu keyfiyyətdə sözün əsl mənasında, yəni həqiqətən də inana bilərsiniz, belə bir ev yoxdur. 42 min manat qiymət endirilib çox təcili olaraq da mətbəxin genişliyinə baxın. Yəni, telefonda göründüyündən də böyüdür. Telefonda görülən görünüşdən evin ölçüləri böyüdür. Əla təklifdir, qiymətə ev yoxdur. Demək olar ki, evin mayasına satır və böyük bir sanuzi. Həyətyana sahəsi kiçikdir. Xudmanı baxın, belə bir həyətyana sahəsi var. Qapısı yol açılır. Yerdən kürsülüdür. 569 nömrəli marşrut dayanacağından 300 metr məsafədə 6 nömrəli məktəbin yaxınlığında bütün kommunal xətləri var. Əla təklifdir. Sözümə inana bilərsiniz. Yəni, bu qiymətdə ev axtarırsınızsa, bu evi qaçırmayın. Qiyməti yenicə indirilib və satışda çox qalmayacaq. Sağ olun, salamat qalın.